Qərarı gözləmirdim. Mən məhkəmədən əvvəl də istər dostlar arasında, istər belə mətbuata verdiyim müsahibələrdə də deyirdim ki, şəxsi gözləntim yoxdur. Bugünkü qərar da əslində ədalətin qismən bərpa edilməsi oldu. Çünki bu elə bir işdir ki, iş o dərəcədə biabırçı vəziyyətdədir ki, Avropa İnsan Hüquqları Məhkəməsində iki qərarı da var. Burada bəraət hökmü çıxarılmalı idi, amma bəraət hökmü yox. İkili sınav müddəti müəyyən edilməklə şərti azadlığa buraxılma qərarı çıxarıldı. Bu ədalətin qismən bərpa edilməsidir. Amma tam bərpa edilməsi üçün mütləq şəkildə bəraət məsələsində geri qayıdılmalıdır. İlqar Məmmədov özü də qərar elan olunandan sonra bildirdi ki, bu belə deyək, müəyyən mənada qələbədir. Amma tam qələbə deyil, tam qələbə üçün tam bəraət verilməlidir.